Ata Caber. Ömer Buludov. Rəqibin üzerinden aşırıb top geçirmeye çalıştı. Ancak olmadı. Səbu Abdulazadə. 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 Ötürməsini etdi. Rikim Qabze. Qabze! Almeyda'dan ireli keçmir bu ötürmə. Virkviya. Şimdi burada Musa Qurbanlı gedir. Mübarizəyə Musa. Musa ve 2-1. Klif edir Kepəz. Nə nümayiş etdirə biləcək qonaqlar. Uğursuz ötürmə. Əli Canovdan Qarabağ 3-cü qolu vura bilər Kadi. Zubir. Zubir. Ötürməsi. Musa. Yumuşaq ötürmə. Olusu ve 3-1. Əsəbləşdirdilər Qarabağı. Kaldırdı Emanuel Apey, Şarjan, Alexey Kaşuk, bir futbolcu var önünde Alexey Kaşuk, zərb indirir, burada Hüseyin Ali Guliyev'den Alan Bey, hücum devam edilir ve gol! Ceyhun Nuriyev, təqənməyi bacardı. Nice doğru qərardı, Alexey Kaşuk. Kaşuk, Hüseyin Ali Guliyev, Kaşuk ama bu defa bağışlamadı. İlk cəhddə Hüseyin Ali Guliyev, topu qaytarsa da ikinci cəhddə Alexey Kaşuk, topu. Ali Guliyev.